eşitmişdi. Alo, Suğra. Suğra, eşidirsən məni? Suğra. Az eşidirəm, mənə hay vermirəm mən burada. Bu kimdir? Suğra. Neçənci ildə uşaq evinə verildin? 1900-2002-ci ildə. 19 Necə? 1902 2002-ci ildə. 2000-ci. 2002-ci ildə, bəli. 2002-ci ildə deməli Oğlu deyir ki, mən hələ ana da tanımıram, hələ dada da tanımıram, hələ qardaş arvadı, hələ də Ha, bu nə danışır? Pis yox. Ay, sən yaxşı. Nəsə, oy, bu Nasıl uşağa 5 yaşında 6 uşağa araq çizdirirlər? Bir dəqiqə. Necə? 5 yaşında uşağa deyil, araq çizilir. Uşağın Kim 5 yaşı içirdi yoxdur, bu 7 arağı? yaşı var. Mən vermişəm, boğazı tutulub ölür, verirəm sirdə bir damcı. Nə var orada? Sən nə danışırsan ha? A, nə danışırsan ha? Siz nə danışırsınız? Bu nədir? Mən filmə baxıram. Hanı Məxmirə? Babaşova bu Məxmirədir. Bəli. Bu dünya gözəlidir ki. Bu nə qəşəng qızdır. Benim qardaşlarıma eləyiblər. Nə eləyiblər ay xanım? Eləyiblər. Nə eləyiblər? Eləyiblər, qardaşlarım eləyiblər, xoş qədəm qal. Nadir yazır göydə göy qurşağı yerdə Faiq Nazim yazır.